Bir, bir ata öz həyat yoldaşına çox laqeyd olubsa, stresslər yaşadıbsa və o qadının dünyasını dəyişibsə, o ata ilə qızlara əlaqə saxlamaqsa günahdırmam. Məsələn, düzdür, bir adam səhv eləyibdi, o günahı eləyibdi. Biz o səhvünə görə insanları ataxma. Səfsiz insan yoxdur, dostlar. Həqiqətən, ciddi şəkildə yanaşdığımız zaman peyğəmbərlərin belə səhvini Qurandan öyrənirik. Yəni mənsum deyilən, günahsız deyilən bir yaradılan yoxdur. Çünki elə bir şey olsaydı, Allah o zaman bu şəkildə təqdim elərdi. Məsələn, Quran-Kərimdə Musa peyğəmbərin adam öldürərək cinayət törətməsinə belə oxuyuruq, şahid oluruq. Yəni bunu Allah Quranda bizə bildirməsəydi, Musa peyğəmbərin adam öldürməsindən bizim xəbərimiz olası idi mə? Və ya hətta peyğəmbərin hər hansısa bir özünə Allahın halal buyurduğunu haram etməsinə xəbər tutasıdıq mə? Və ya hətta Adəmin Allaha üsyan etməsini biləsilikmi? Və ya da Yunus peyğəmbərin ona verilən vəzfənin öhdəsi ilə gəlməyərək qaştığını hər hansı bir yerdən məlumat əldə eliyəsi idiikmi? Rəbbimiz bunları bizə niyə çatdırır? Yəni səfsiz insan yoxdur. Biz nə etməliyik? Baxın sizə bir şey deyim. İnsan həqiqətən öz yaxın dostunun belə səfini bəzən görməməyə çalışırsan. Niyə? Çünki səfsiz dostluq axtarsan dostsuz qalarsan. Səfsiz insan axtarsan tərk-i dünya olmalısan. Yəni hər bir şeydən çəkilib bir kənarda o belə bir ifadə var, ya, qələbəliklər içində tənha yaşamaq anlayışı. Ona sahib olursan o zaman. Amma biz nəyinə məliyik? Bir insanın səfi varsa, biz övladımızı uşaqçana nəyinirik? Sabahlarım əgər o canım ciyərim dediyimiz, oynatdığımız o bəbə, körpə balamız sabahlarım təbiəi olaraq Təbiətin ehtiyacını gördüyü zaman bəzən biz burnumuzu tutub onun bezini, onun və yaxud da istifadə olunan nə istifadə olunursa onu götürüb bir kənara atırıq. Sonra onu yuyuruq. Sonra da bəzən arxasından öpürük. Bəzən özünün həmin o qoxusunu içimizə çəkirik. Ona görə də dostlar biz həmin o insanların səflərini bir kənara ataq, amma o insanlara bağrımıza basaq. Çünki buna bizim ehtiyacımız var. Biz hər kəsdən uzaqlaşaraq, hər kəsdən qaçaq, hər kəsi belə bəzən azarlayaraq, tənbeh eliyərək, təhqir eliyərək insanları bir-birimizdən uzaqlaşdırmağa çalışırıq. Sevcanlanışdan bir-birinə buraxırıq. Halbuki biz bir-birimizi Allah Qurani-Kərimdə Al-İmrân surəsində nə deyir? "Və la təfarraqu" deyir. Fırqələşməyin, bölünməyin, parçalanmayın. Allahın inkından möhkəm yapışın. Biz də həqiqətən bir-birimizdən həmrəy olmalıyıq. Bir-birimizə dəstək olmalıyıq. Bir-birimizin əlindən tutmalıyıq çalışmalıyıq ki, qarşımızdakı, ətrafımızdakı insanlara dəstək olaq. Onların ıı, önə keçməsinə, güclənməsinə, dəstək olaq. Onun təhsilinə dəstək olağın. O zaman həqiqətən Rəbbimizin bizdən istədiyi, buyurduğu əmr-i bilməüruf, nəhyan-ı münker əmrini, buyruğunu yerinə yetirmiş olarıq. Ondan sonra biz həmin o infaq məsələsini, zəkat məsələsini, sədaqə məsələsini yerinə yetirmiş olarıq. Bunları elədiyimiz zaman bəli ən gözəli, ən düzgünü olar yoxsa biz sadəcə özümüzü düşünəyib başqalardan düşünməyə narsist kimi yanaşaq. Bu doğru bir yanaşma deyil. Nə deməli? Psigiqadan bəzən yeri gəldiyi zaman fədakarlıq eləməyi bacarmalıyıq. Mən bunu həmişə dostlarımıza, yaxın çevrəmizdəki insanlara deyirəm. Deyirəm ki, qəşib bir söz var. Yaxşılıq elədirsən, dərriyə yad, balıq bilməsə də Xalil bilir. Çünki bu dünya fani dir, dostlar. Yəni bir müddət gəlib, bir müddət burada yaşayıb çıxıb gedəcək. Amma axirət anlayışı sonsuz olduğunu, əbədi olduğunu, ölümsüz olduğunu biz Qurandan öyrənirik. Deyir nə deyir orada xalidina fiha abada. Xalidina orada ölümsüz olaraq, əbədi olaraq qalacağımızı Rəbbimiz buyurur. Ona görə əbədi həyata daha çox sərmayə qoymalıyıq, daha çox yatırım eləməliyik və bunu nəzərə alaraq insanlarla münasibətlərimizi qurmalıyıq. Yoxsa dava-dalaşla hər kəsə bir söz atmaqla, hər kəsi incitməkla, qəlbinin qırmaqla hara gedəcək? Məfhumatdan və qurafattan bezmisinizsə, Elşad Mirinin YouTube kanalına abunə olun və paylaşın.